Axşamınız xeyir olsun, birlikləri sevə-sevə izləyən dəyərli tamaşaçılarımız. Saatlar 19:30-u göstərdi. Bu deməkdir ki, mən Şəlalə Nərmanın təqdimatında birlikdə proqramı yenə efirdədir. Deyirəm, tanınmaq, seçilmək, məşhur olmaq daha da çox gözəldir. Hər bir insan istəyər tanınsın, məşhur olsun. Deyirlər, göz var, nur çiləyir. Göz də var ki, bıçaq kimi kəsir. Bəli, nəfs var, uğur gətirir. Nəfs də var ki, balta kimi kəsir. Bugünkü mövzumuz məhz nəfs gözdür. Bilirsiniz ki, bir çox insanların olur ki, gözləri insana elə deyir. Elə bir insana bədbaxtçılıq gətirir. Elə bir insanlara bir çoxları uğur gətirir. Allah bizi pis gözlərdən, pis nəfslərdən qorusun. Keçək qonaqlarımızı sizə təqdim edim. Ondan sonra mövzumuzu müzakirə edək. Bugün bizimlə kimdir? Hər biriniz onu tanıyırsınız. Ustad, pedagog, Mədəniyyət və İncəsənət Universitetinin baş müəllimi Cəbrail Göyüşov. Cəbrail müəllim, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Salamlayıram bütün bizim televiziyanın rəhbəri, kollektivin, əməkdaşları, ekran qarşısında olan tamaşaçılarımızı ürəkdən salamlayıram. Bir daha dəvətə görə xüsusi təşəkkürümü bildirirəm sizə, Şəlalə xanım. Çox sağ olun. Bəli, təşəkkür edirəm. Bilirsiniz ki, əziz tamaşaçılarımız, bu xanım da mənə çox yaxındır və mən çox bu xanımı sevirəm. Hətta iş birliyimiz başlayıb, artıq Nigar xanımla mən çalışıram. Ümumiyyətlə, toylarla bağlı. Hər hansı bir tədbirdə də görmək istəsəniz, veriliş boyu nömrələrimiz bax burada yazılır. Nigarla bağlı müraciət eləyə bilərsiniz. Artıq Nigar xanımın da yeni bir ifası var bu günləri və ilk dəfə birlikdədədir. Xoş gəlmişsən. Təşəkkür edirəm, Şəlalə xanım. Bütün hər kəsi salamlayıram, bütün bizi izləyən tamaşaçılarımızı və bugün çox gözəl qonaqlarımız var. Bəli. Dəvətiniz üçün çox sağ olun. Belə bir müəllimimiz Cəbrail müəllimlə, çox gözəl istedadlı Elvinlə bir səhnəni bölüşmək mənim üçün böyük bir şərəfdir. Elə olur ki, elə bir verilişə gəlirsən, səmimiyyət olmur, ya özündən qat-qat aşağı insanlar, ya elə bir olur ki, çox özünü dartan adamlar olur. Əziz tamaşaçılarınız gördünüz, Nigar başlayan başlar, başlamaz artıq söz atdı. Ulduzluq xəstəliyi başlayacaq, bax Nigarda da. Yox, Elvin bilir ki, mən nə var onu deyirəm, çünki o da onunla belə şeylərlə qarşılaşır. Yəni, bugün həqiqətən də çox sağ olun ki, çox yaxşı müğənnilərlə, insanlarla salmışsınız. Bəli, təşəkkür edirəm. Elvindən söz düşmüşəm. İstəyirəm, bax, bu oğlan haqqında da açıqlama verim. Hər bir insanın təqdimata ehtiyacı var. Birlikdə belişi artıq 8 ildir, evlərinizin qonağıdır. Amma Elvini, deyim ki, dünəndən kəşf eləmişəm. Dünəndən, bax, bütün bunun mahnıların sevə-sevə izləmişəm. Bülbül adına orta ixtisas məktəbini bitirib, Əlbaba Məmmədov sinifini həmin ili qəbul olub, Bakı Musiqi Akademiyasının konservatoriyada, orada da xalq artisti Profesor Arif Babayevin tələbəsi olub, muğamdan bağlı özü də xalq ulduzu müsahibəsindən Elvini tanıyıram, əziz tamaşaçılarımız. Elvin dünənləri mənlə əlaqə saxlayanda, mən deyirəm ki, əlimin duzu yoxdur. Xalq ulduzu müsahibəsində bütün günü oxu məni qəzetində, bax, bunlardan yazırdım. Amma indi necə olubsa, gəldi, çıxdı bugün birlikdə proqramına. Xoş gəlmişsən, Elvin. Təşəkkür edirəm, Şəlalə xanım. İlk öncə bizi dəvət elədiyiniz üçün Nigar xanım qeyd elədi. Gözəl bir uyğun ortamdır. Nigar xanım, gözəl müğənnimiz və bizim sənətkarımız Cəbrail müəllimlə bir yerdə, bir verilişdə, həm də sizin verilişdə olmaq mənim üçün çox maraqlıdır, qürur vericidir. Və izləyicilərin hər birini salamlayıram, bizi ekran qarşısında eləşən izləyicilər salamlayıram və bizi çəkən, bu verilişin əziyyətini çəkən bütün əməkdaşları təşəkkürümüzü bildiririk, salamlayıram. Thank you.
Bəli, təşəkkür edirəm Cəbrail mən bax bu gözəl ifaya görə və istəyirəm ki, mövzumuzla bağlı həqiqətən qonaqlarımızla biraz həm söhbət olaq, mənim üçün çox maraqlıdır. İstəyirəm bax əziz qonaqlarım, bununla bağlı danışaq. Birinci başlayaq Nigardan. Nigar, gözdə nəfsə inanırsamı? Ümumiyyətlə gözdə, nəfsdən hər hansısa bir acını yaşamısanmı? Bəli, dinimizdə də var bu nəzər, göz. Ona görə mən inanıram. Ümumiyyətlə mən öz səhifəmdə də sosialda da aktiv deyiləm. Çünki gözə həqiqətən də inanıram. Hansısa toyu paylaşıram, nəsə gözdər, sonra elə olur ki, işlərim azalır. Məsələn, göz deyəndə nə? Ümumiyyətlə hər hansısa bir gözün, nəfsin, yəni hər hansısa bir acısın çəkmisənmi? Yəni olubmu ki, səni ya xəstə kimi salsın, ya bir başına bir nəsə bir hadisə gəlsin? Olur, bəs nə? Yəni, mən həqiqətən də gözə inanıram, bilirəm ki, caduya da inanmasam, amma gözə nəfsə inanıram, bilirəm ki, var. Ona görə də mənə elə gəlir ki, sosial şəbəkələrdə çox hər şeyi paylaşmaq olmaz. Mən bir günümü paylaşsam, vlog kimi də, mənə elə gəlir ki, çox partlayış olar, belə baxarlar ki, yəni bu gün ərzində neyini. Bəs Elvin bəy, bax belə gözəl, yaraşıqlı oğlansan, onu da qeyd edeyim ki, ən azından toylarda belə heç sənə göz dəyibmi? Mən də Nigar xanımın fikri ilə razıyam. Əvvəl inanmırdım. Göz, nəzər, belə bəzi rituallar var ki, mən o qədər də önəmsəmirdim. Amma var. Aha. Hətta elə insanlar var ki, o insanların gözü var, o insanların nəfsi var. Sən ona hansısa gələcəkdə qurduğun bir planı, uğuru haqda danışanda görsən ki, hansısa işin alınmır, tərsə düşür. Adi toy tədbirlərinin, şənliklərinin içində biz yəni sıradan toyları idarə eləmirik. Biz toy sahibləri ilə öncədən danışırıq. Dəfələrlə görüşürük. Toyun proqramını tərtib eləyirik. Və görürsən ki, elə toyun açılışından elə bir partlayış, bir proqram yaranır. Belə bir maraqlı, hamının diqqəti cəlb olur. Orada ortada hansısa bir nüans tərs gətirir, alınmır. Deyirəm ki, istədiyimi ala bilmədim, amma bizim sponsorumuz buradadır. 28 May Dəmiryol Xəstəxanasının Mədə Bağırsaq Mərkəzinin rəhbəri Doktor İlqar Alışov. Buyursun, doktorumuz. Uzaklara senden ayrı kalmaram yuva kurdum üreyimde.
İbrahim müəllim. İstəyirəm sizinlə həm söhbət olaq. Ümumiyyətlə gözə nəfsə inanırsınızmı? Kiminsə sizə gözü dəyibmi? Yoxsa sizin kiməsə gözünüz dəyib? Adətən gənc vaxtlarımızda toylara gedərdik, kətdə olanda. Allah ölənənizə rəhmət eləsin. Rəhmətim oğlum həmişə gəlib cimmə mənim üzərlik qoyurdu. Deyirdim, ay mamı, nədir bu, təncərə doldursan cimmə? Deyirdi, bələ filan kəndə gedirsən, köhnə adamı da tanıyırdı. O kətdə bəs həməyən psikoloz adamlar var, bədniyyət adamlar var da, bəs belə. İnanmırdım da açığa, amma əlbəttə təbii ki var, bəd insanlar da var. Görürsən, qarşına çıxanda o şeytani insanlardır da, qabanı bədniyyətli insanlar. Nəfs də var. Göz nəfs var. İndi qaldı ki, yəni o hissə qapılmaq da lazım deyir. Yəni, biraz psixoloji cəhətdən belə şeylərə gərək çox elə reaksiya verməyəsən. İnanmayasan. Bəli. Aha. Amma belə mənələ gərək ki, var. Elə, yəni, adam var, bədniyyəti görürsən, bir işə girirsən, elə qarşına çıxdı. Və salam, o iş altısı olmalıdır. İndi bilmirəm, indi bəlkə psixoloji təsir ona, o abuhaviyyə köklənirsən, elə olur. Yəni, necə, amma bu, biraz qafalı, müəmmalı bir sirridir. Uşağın da 40 çıxana qədər heç kimə göstərmirlər. Bəli, birazdan Cəbrail müəllimə mən verdiyim sualı tam ala bilmədim və onu xatırladaq ki, verişimizin sponsoru 28 May Dəmir Yol Xəstəxanası Mədə Bağırsaq Mərkəzinin rəhbəri Doktor İlqar Alışovdur. Kızların gözünə bax, yalan yalan sözünə bax. Ay bu qızların gözünə bax, yalan yalan sözünə bax. Oğlanları yoldan eylər, həyasına yüzünə bax. Oğlanları yoldan eylər, həyasına yüzünə bax. Telinə bax, incə-incə belinə bax, danışmağa qarıləyən sözlərinə dilinə bax. Qızların telinə bax, incə-incə belinə bax, danışmağa qarıləyən sözlərinə dilinə bax. Qaşına bax, bəzəyinə, yaşına bax. Bu qızların qaşına bax, bəzəyinə, yaşına bax. Cavanların həyatına atdıqları qaşına bax. Cavanların həyatına atdıqları daşına bax.
bak. Sual verirəm. Bunların heç biri bax mənə düzgün cavab vermir. Ümumiyyətlə istəyirəm ki, sizdən maraqlanam. Məndə olan ilkin məlumatlara görə ən çox gözləyənlər bilirsiniz kimdir? Gözləri qəhvəyi rəngdə olanlar, bir də yaşıl gözlərə gözləyir də. Ən çox nəfsdir, nəzərdir. Maşallah olsun İlqar Alışovda. Baxanda adam deyir, bir də baxın. Ümumiyyətlə gözəl nəfsə inanırmı? Ümumiyyətlə sizin də qarşınıza olur ki, çıxırsan bir qonşu çıxır, baxır, deyir, bəh, bəh, bunun gör nələri var. Nəfsin qurbanı olubsunuzmu? Ümumiyyətlə, bilirsiniz necədir, bu psixoloji bir faktordur. Yəni, var insan, bu tipdə belə bir şey var da, hipnoza gedən və hipnoza getməyən insanlar da, yəni ki, hipnoz qəbul edə bilən və etməyən. Burada da həmin bir məsələdir. Yəni ki, psixoloji olaraq insan bəli, tutalım, deyir ki, mənim sağ böyrüm ağrıyır, tutalım, sən ona desən ki, həmin zaman ki, heç nə yoxdur, boş verəcək. Yox desən ki, bilsən, sən ola bilər orada nəyinsə olsun və s. O gün elə bir xəstə gəlib, baxırsan, 2 metrdən çox boyun buxunu var. Deyir, mən artıq 5 gündür ki, dalbadal qan gedir. Mən deyirəm ki, bəs bu mütləq baxmam. Bəlkə xırda bir şeydir. Deyirəm, yox, xırda bir şey deyil. Babasildən tutmuş törəməyə qədər. Törəmə, xərçəng demək, sabah gələm, yoxlanışam. Deyirəm ki, o sözü eşidməsidin gəlməzdir. Deyir, yox, onda boş verədmi, deyir, babasildə də gedir. Bilirsiniz, ona görə o psixoloji faktor var. Amma belə tutalım, mən nəfsi o qədər yox tutalım. Mən bunu bəlkə də birinci dəfə də açıqlayam efirdən. Tutalım, mən səhər-səhər gəlib maşınımı öz xəstəxanada qoyduğum bəlli bir yer var da. Yəni, mənim şəxsi yerim deyil, bəlli bir yer. Mən ora qoymasam, mən biləm ki, bütöv gün mənim işim getməyəcək. Yəni ki, hansı bir problem... Uzun illərdir də, doktor elə edirsən. 22 il deyin yerdə maşınım mənim durmalıdır. Yəni ki, bu mütləq şəkildə də elədir. Tutalım, mən bəlkə də heç kəsə görsədim, birinci dəfə sizə görsədim. Bak, görsün, bu gözə qarşıdır da, yəni ki. Romada olanda, yəni Vatikanda dedilər ki, bu gözə qarşıdır da, yəni ki. O vaxtdan almışam, yəni... Sizə gözləməyib o vaxtdan? Çalışıram, dəyməsin. Hətta görürsünüz, səhərdən deyir ki, ona görə yəni ki, yox, söhbət ondan getmir, yəni ki, saat mən özü xoşuma gəldiyinə görə almışam, yəni üstümdə dəməcəm. Ona görə, yəni, əsas insan özü çalışmalı deyilərsə, bir də bilirsiniz necədir, var insan 1 manatı var, özün 100 manatı kimi aparır, var da 100 manatı var, özün 1 manatı kimi aparır. Yəni, çalışmaq lazımdır həməşə o ortanı saxlamaq ki, yəni gözə girməmək ki, ona görə ki, olanda görürsən ki, bəli, kimsə gəl. Amma bir şey də sizə vurgulayım ki, tutalım məndə və mənim atamda. Qonşular həmişə bizə deyir ki, İlyas müəllim, ya İlqar, mənim, bizə 20 qəpik verdi, axşam 1 manat qaytarır. Dişər düşməz olur da ona görə. Bəli.
gözəli, eşqimin ilki əzəli. Gəl ay halla var gözəli, eşqimin ilki əzəli. Gəl ay halla var gözəli. Ümumiyyətlə, bax, bugünkü mövzumuz bizim gözdür, nəfsdir. Amma mən onun bir dənə deyim, dərmanı nədir də? Yəni, kim bilmək istəyirsə, göz, nəfs bu insanı tutubsa, bax, minə İlqar həkim boynunda gəzdirir, ona inanır. Göz dəydisə, xeyri yox deyə, o dəmirdir, nədir? İndi düzdür, haradan salıb gətirib, verilişdən sonra maraqlanacam. Görün, bəlkə birində mən taxım, mənə də göz dəyməsin. Ümumiyyətlə, göz nəfsli olan insanların, deyim ki, haradan biləsiniz ki, bax, buna göz nəfs deyib. İnsan birinci yorğun olur. İkinci depressiyada olur. Yatdıqca yatmaq istəyir. Adi bir söz deyirsən, əsəbləşir və baş ağrıları çox olur. Və bu, bunlar varsa sizdə, əgər hal-hazırda, Elvinin ifasını dinləyək, ondan sonra dərmanın İlqar həkimdən soruşacağım. Buyur. Qəlbindən uzaqlara açılıb bir pəncərə Ayrılıqdan o yana dünya olurmu görən Gözlərimin önündə Xatirəm pərəmpərə İnandım ayrılığa İnandım ayrılığa İnandım ayrılığa Eşqimiz elə bu qədərmiş Məhəbbət qürbətə gedərmiş Bilməzdim, bilməzdim, bilməzdim Eşqimiz elə bu qədərmiş Məhəbbət qürbətə gedərmiş Bilməzdim, bilməzdim, İçində Mən də qocaldım tamam Sənsiz nəğmələrimdə Yalan, hamısı yalan Ayrılığın havası Ağır olurmuş görən İnandım ayrılığa İnandım ayrılığa İnandım ayrılığa Eşqimiz elə bu qədərmiş Məhəbbət qürbətə gedərmiş Bilməzdin, bilməzdin, bilməzdin Eşqimiz elə bu qədərmiş Məhəbbət qürbətə gedərmiş Bilməzdim, bilməzdim, bilməzdim Eşqimiz elə bu qədərmiş Məhəbbət qürbətə gedərmiş Bilməzdim, bilməzdim, bilməzdim Eşqimiz elə bu qədərmiş
məhəbbət qürbətə gedərmiş. Bilməzdim, bilməzdim, bilməzdim. Təşəkkür edirəm bax bu gözəl ifaya görə. Deyirəm İlqar həkim, qısa bir kəlmə deyində bax bu göz nəfsin, axı mən bayaq açıqlama verdim ki, özünüzü qorumaq üçün nə eləmək lazımdır? Bax istəyirəm sizdən bilək. Əsas odur ki, siz demişkən adamın ürəyi təmiz olsun, qəlbi təmiz olsun və işinin peşəkarı olsun və dürüst olsun. Bunlar hamısı insana imkan verir ki, yəni həyatda gedəndə sakit gedir. Mən tutalım biləm ki, mən hara getsəm belə heç vaxt heç yandan çəkinmirəm ki, ay birdən kimsə çıxar qabağıma, kiməsə mən pislik eləmişəm və s. Ona görə ki, həyatda pislik eləmə. Onda nə nəfsdir, gözdür. Amma mən sınamışam İlqar həkim. Hansısa qonşum çıxanda işin düzgətmir. Amma siz, bəli, bizdə də bir dənə rus qonşumuz var. Çıxanda mən həmişə biləm ki, işim çətin gedəcək. Amma çalışıram ki, o çıxanda mən çıxmayım da. Onlar var idi təbii olaraq ki, amma durub onun üzərindən işimi qurma. Bax, görsün, siz deyiniz ki, mən axşam gedəndə mamam məni üzəriklə qarşılayır da. Var elə, mən inanıram ki, var elə evlər ki, bəli. Harada özü apar, duzu da tökür qazının üçünə, şıqqa-şıq qırmızı yananda deyir, vay, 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 bütün günü. Ay, İlqar həkim, Lavrovlis, nə bilim, atil, batil, hər bir şey olur. Cəbrəm əm, sizdən gözəl bir ifa gəlsin, ondan sonra davam eləyək.
Sevgi dediğin senin eğer budumu, budumu. Hasrete qataram her gece yandığım odumu. Sensizliğin beni pis korkudur hücumu, korkudur hücumu. Sana göre ayrılık bir istekan sudumu. Saf sevgi dediğin senin eğer budumu. Hasrete qataram her gece yandığım odumu. Sana göre ayrılık bir istekan sudumu. Bəli, İlqar Alışov, istəyirəm sizdən həm söhbət olaq, bahal hazırda yaydır. Və yay aylarında bir çox insanlarda bilirsiniz ki, zəhərlənmə olur, qanda problemlər olur, mədə bağırsaqda problemlər olur. Və istəyirəm ki, sizə bu həftə ərzində nə ilə bağlı müraciət ediblər, bizə danışasınız. Çox sağ olun sualınıza görə. Əslində qalsa o dediklərimiz, yəni ki, zəhərlənmə, ona daha çox biz tipdə deyirik ki, yəni ki, qida toksik infeksiya, yəni bunlar adətən çoxsu telefonla müraciət edirlər ki, bəs doktor, qarnım işlədi, qusmam var, hətta hərarətim qalxır və adətən də hansısa bir, nə bilim, 10 il, 5 il bundan qabaq olan xəstələrimdir. Onlara biz telefonla da elə məsləhətlərimizi veririk, nə lazımdır içirlər. 2-3 günə tam olaraq aradan qalxır o məsələlər. Amma belə bəli, müraciətlərimiz çox olub bu həftə ərzində. Əsasən də yəni, götürsək bağırsaq nahəsindən, əsasən babasilə bağlı müraciətlərimiz çox olub. Hətta dünən bir xəstə bizə müraciət eləmişdi.
çox böyük bir, yəni Barsan çıxması ilə bərabər, həm də çox böyük belə artıq yetişdirmiş və neçə illərin babasıyla idi, içində çat da var idi. Amma 5 santim daxili içərdə gördüm ki, 1 santim miqdarda polipa bənzər bir törəmə var. Və xəstə də gəlmişdi ki, dərhal əməliyyat olunmaq üçün. Ona görə ki, artıq mən yorulmuşam, 10 il bunu daşıyıram üstümdə. Amma mən o törəmədən məstikə götürdüm və dedim ki, gözləmək lazımdır. Ola bilsin ki, yəni orada nəyəsə yeni bir törəmə ola bilər. Həmişə mən deyirəm ki, mütləq şəkildə siz babası ilə əməliyyatına gedəndə mütləq şəkildə bağırsaq yoxlansın. Bax, belə bir hallar baş verdiklərinə görə çox var görürsünüz ki, bilmirlər. Yəni, babası ilə olunurlar. Sonra mən təzəliçədə demişdim də sizə, bir 35 yaşında xanım gəlmişdi. Hansı ki, babası ilə əməliyyat olmuşdu, amma üstündən 3 ay keçmişdi, mən baxıb böyük bir törəmə aşkar eləmişdim. 10 santim babasildən yuxarıda. Bunlar olmaması üçün mütləq şəkildə baxılmalıdır. Amma təəssüf ki, hətta bu xəstə gəlmişdi ki, demişdi mənə ki, yəni bağırsaq müayinəsi olunması ilə birbaşa gedim əməliyyata. Dedim, yox. Ondan başqa öz kisədə daşla bağlı çoxlu müraciətlər olur. Təəssüf ki, nədənsə bax, elə 2 gündən qabaq xanım gəlmişdi. Ödündə 28 milli, bir də 30 milli daş var. 10 ildən artıqdır ki, bu daşı daşır üstündə və mən deyəndə ona ki, artıq bu, yəni ki, əriyən daş deyil və buna heç nə etmək olmaz. Və mənə deyir ki, ah, mənə prüstüf vermir. Arada görsün ki, kəmərvari ağrım olur. Deyirəm, elə o kəmərvari ağrı ilə həmin bu daşın prüstüfünda. Nədənsə səhv fikirləşməsinlər, öd daşı öz özlüyündə, yəni ki, fikirləşmir ki, sağda ağrımız olacaq və bu pristupdur. Pristup məhz öd daşı xəstəlinin üzərindən mədaltı vəzi pristup verir və kəskin ağrılar verir, kəmərvari, qusma verə bilir və bu həmin bu pristupdur. Və sual verəcəksiniz ki, durub da daşlı aldı tutalım, mənim işatlıq eləmir. Yox, daş həmişə öz fəsadını görsədir və əsas fəsadı odur ki, mədaltı vəzi belə loru dildə desək, bərkidir və bərkimə verəndən sonra artıq o ötkisənin çıxarılması artıq əhəmiyyətsiz bir şey olur. Ona görə ki, artıq mədaltı vəzində öz funksiyasını itirir. Ona görə vaxtında bunu etmək lazımdır. Əsasən də ona görə ki, birdən oradan xırda hansısa bir öddə daş əmələ gəlib kanala düşsə, sarılıq verəcək. Ondan başqa uşaqlar da çox müraciət edirlər. Əsasən də qəbziliklə bağlı. Nədənsə uşaqları uşaq yaşından qəbz olurlar. Görsün ki, 5 gündən bir, 10 gündən bir çıxırlar, amma analar fikir vermirlər, vaxtında müayinə etmirlər. Sonradan da gəlirlər ki, bəs bizə deyirlər ki, əməliyyat olmalıdır, bağırsağı uzanıb. Əgər vaxtında müraciət eləsələr, biz o bağırsağı elə normaya qoyuruq ki, əməliyyata gəlib çatmır. Təşəkkür edirəm İlqar Həkim, bax, belə geniş danışdığınıza görə. Əziz tamaşaçılarımız, veriliş boyu İlqar Həkimin nömrəsi, bax, burada yazılır. Buyurub əlaqə saxlaya bilərsiniz. Saat 8-dən axşam saat 5-ə 6-ya qədər İlqar Həkim işdədir. Bəli, hər birinizə təşəkkür edirəm bugün mənimlə birlikdə oldunuz. Təşəkkürdən söz düşmüşkən mənim də təşəkkürlərim var. Baxımsız xanım yoxdur, hər bir xanım gözəl görsənmək istəyir. Bunun üçün də nə etmək lazımdır? Nərmanov metrosunun yanında məşhur bir saat var. Gedirsiniz o saatın yanına, Ak Qadın salonu var. Ak Qadın salonunun rəhbəri Aygün xanıma müraciət edirsiniz. Bugün saçlarımı kəsib Aygün xanım. Təşəkkür edirəm. Gözəl bir mənə vizaj elədi. Ona görə də çox təşəkkür edirəm. Əziz xanımlar, gözəlliyinizə gözəllik qatmaq istəyirsinizsə, Ak Qadın salonundan Aygün xanıma müraciət eləyə bilərsiniz. Bəli, növbəti təşəkkürüm kimədir? Geyimimə görə. Bilirsiniz ki, bugünkü geyimimi də hal-hazırda mənim üçün hazırlayıb, bir saat ərzində Tez Moda evinin rəhbəri Sayda xanım hazırlayıb. Təşəkkür edirəm Sayda xanıma, Rufa xanıma təşəkkür edirəm, gözəllər gözəli Sevda xanıma, böyük bacıya təşəkkür edirəm ki, var olsun ki, mənim hər həftə bax belə məni geyinib, gecindirib verilişimizə göndərirlər və onu da deyim ki, birlikdə verilişinin adından Tez Moda evinə kim müraciət eləsə bir geyim hazırlanacaq və üstündə bir hədiyyə də olacaq. Buyurub, Səidə xanımla da əlaqə saxlaya bilərsiniz. Məhz bu libası mənim üçün hazırladı və mənə hədiyyə elədi. Təşəkkür edirəm, birlikdə olduq və sonda Elvimdən gözəl bir ifa ilə sağollaşırıq. Yan yana, yan yana, oynasın bütün dostlar, yan yana.
yan yana, yan yana. Oh,